Bir neçə gün öncə Lerik rayonunun Barzavo kənd sakini 1981-ci il təvəllüdlü Zəkifə Fərziyeva yaşadığı evdə ölü halda tapılıb. Xəbər zamanı xəbər verir ki, mərhumun meyti boğazı kəsilmiş vəziyyətdə aşkarlanıb. Qatil bıçağı ilə qadının şah damarını kəsib. Cinayəti həmin kənddə yaşayan və mərhum Zəkifə Fərziyevanın qonşusu kənddə mollalıq edən Murad Əskərovun törətdiyi məlum olub. Molla qonşuluqda yaşayan Zəkifə Fərziyevanın evdə tək olduğunu bilərək gizli şəkildə mənzilə soxulub və qadına qarşı zor tətbiq etmək istəyib. Yas mərasimində iştirak edən, mərhumu qətlə yetirənə qarşı durmadan lənətlər yağdıran mollanın əməlinin üstü çox çəkməyib ki, açılıb. Hətta qatil qadını öldürdükdən sonra izi itirmək üçün bir neçə versiyaya əl atıb. Amma qatilin əməlləri bununla da yekunlaşmayıb. İzi öz üzərindən atmaq üçün mərhumun böyük oğlunun evdə olmamasından istifadə edərək bütün izləri onun üstünə yönətməyə çalışıb. Mərhumun oğlunun paltarını qana bulaşdırıb. Hətta bu azmış kimi evi dağıdaraq dava görüntüsü yaradıb. Murad Əskərov saxlanılaraq istintaqa cəlb edilib. Dindirilmə zamanı o törətdiyi cinayəti etiraf edib. Qeyd edək ki, qətlə yetirilən qadın ailəli olub və 3 övladı var. Mərhumun həyat yoldaşı Rusiyada yaşayır və övladlarından yalnız böyük oğlu anası ilə birlikdə qalır. Faktla bağlı Lerik rayon prokurorluğunda qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb.